Niye səngimədi bu axın, bu sel? Öndə taleyimmiş, geridə yurdum. Hər gün axıb səndən uzaqlaşıram, ömrümü əridə-əridə yurdum. Qaralan axşamdı, ağaran saçdı. Ağrılar ürküşüb bağrıma qaçdı. Sinəmə çəkilən dağlar gül açdı, sənin dağlarından bəridə yurdu. Əllərdə şəninə badələr gəzir. Dillərdə qorxular, hədələr gəzir. Üstündə nöqtələr, nidalar gəzir. Mənim kağız yurdum, xəritə yurdum.